Bakının Bülbülə, Əmircan qəsəbələrinin əhalisi arasında 2023-cü ilin sonlarından etibarən hepatit A virusu xəstəliyi yayılıb. El içində sarılıq kimi tanınan xəstəliyin yoluxuculuğundan ehtiyatlanan sakinlərin çoxu uşaqları məktəbə göndərmir. Qəsəbədə bəziləri ehtiyat tədbiri olaraq maskadan istifadə edir. Biz 2 həftədir biz uşaqları dərsə qoymuruq. Ona görə ki, hər yanı hepatit yayılıb, bir də sarılıq qızılça uşaqların çoxu xəstədir. Sinifdə 2 dənə, 3 dənə uşaq var. Maska taxırıq, spirt dənirik, sabunla yuyuruq tez-tez. Hər çıxdığım əlimi spirt deyirəm. Bax, şirin sudur. Yanında da kanalizasiya gedir. Bax, sarılıq bundan gələcək, hardan gələcək? Qəsəbə sakinləri deyir ki, Bülbülə dəmir yol xətti ərazisindən keçən istismar müddəti bitmiş kanalizasiya borusundan axan çirkəb suları içməli suya qarışır. Həmin sulardan içən əhali də hepatit A virusuna yoluxur. Bu su xəttlərdə 79-cu ildə çəkilib. Hal-hazırda bunlar hamısı çürüydü. Bax, fikir verirsiniz, tək burada Bülbülə ərazisində bir, yalan olmasın, bir 100 dənə belə yer var. Təzyiq vururlar suyu, linalara. Təzyiqlə olanda bu çirkli su gedmir ora. Axşamlar ki, nasosun xodu alınır. Həmin o murdal suları tezdən axır o liniyə. Səhər tezdən xod verirlər nasosa. Paylayırlar o murdal suları əhaliyə. Bülbülə qəsəbəsinin Əzizbəyov küçəsində az qala hər ailədə virusa yolxanlar var. Hepatit A virusu əsasən yeniyetmələr və gənclər arasında yayılıb. Xəstə yaxınları virusun yayılması ilə bağlı araşdırılma aparılmasını tələb edirlər. Mən indi hal-hazırda Qarayev balinsasından gəlirəm. Uşağım hal-hazırda oradadır. Hal-hazırda deyəndə ki, ayın 4-dündən oradadır. Bütün Suraxanı, Əmircan, Bülbülə hamısı Ovid'dədir. Elə bir geçsöz, elə bir cəsikə, elə məhləyəm orada çıxanda balinsə, elə bir məhlədəyəm. Bütün hamısı qonum qonşular oradadır. Qardaşım Məhsad Əli Məlikoğlu xəstədir. Birinci o xəstələnib. O bir ay yaxındır xəstəxanadadır. Onda vəziyyəti ağırdır. Ondan bir 10 gün sonra da Məhsad Əli Ziniyyət Məlik qızı. O da bacımdır, balaca bacımdır. 11-ci sinifdə oxuyur. O da yəni institutda hazırlaşır, dərslərinə məşğul olmalıdır. Hal-hazırda xəstəxanadadır. Yəni vəziyyəti elə yaxşı deyil. Müalicə edəcəklər başa düşdük. Normal gətirib qaytaracaqlar, amma bu ciyərində qaldı onun xəstəliyi. Hansısa nəsə bir xəstəlikdir, təzədən bir uza verəcək. Suyu açırdıq səhər-səhər durursan dəstəmaz almağa, ya əl-üzü yuyursan, işə getməyə. Sudur da, pastanın istifadə elədiyim. Görürsən ki, sudan iyi gəlir. Bax, ambar iyi gəlir. Mən özüm rayon qızıyam, bilirəm də, qoyunun iyi gəlir, qoyunun nəcisinin iyi gəlir. Valla baş aça bilmirdik ki, bu nədəndir. Elə həylə-həylə bir müddətdən sonra gördük ki, uşaq əldən gedir də. Normalda sarılıq sarı rəng olur da, uşağın rəngi olmuşdu yaşıl, balotlu. Qəsəbə sakinləri virusun sudan yayıldığını ehtimal etsə də, Azərsu Açıq Səhmdar Cəmiyyətindən bildirilib ki, içməli su şəbəkəsində hər hansı bir problem aşkarlanmayıb. Səhiyyə Nazirliyinin Respublika Gigiyena və Epidemiologiya Mərkəzi məlumat yayaraq bildirib ki, su şəbəkəsində qalıq xlorun müvəqqəti yüksəlməsi ilə bağlı Əmircan və Bülbülə qəsəbələrini qidalandıran 54 Ramana Mərkəzi su anbarının ərazisində bir ədəd xlor tərkibli reagent dozalayıcı nasos quraşdırılıb. Burada heç bir kənarlaşma yoxdur, bəli. Tam əminliklə deyirik də. Biz də deyirik, sanitar stansiyada deyirik. Birinci ki, kanalizasiya xətti öz axınlı xətti. Yəni su üzüzün axır, burada təzyiq yoxdur. Amma su xəttləri yüksək təzyiqli xəttlərdir. 4 atmosfer, atmosfer, 6 atmosfer. Heç vaxt o çöldəki 0 atmosferin su 4-6 atmosferi xəttə verildiğini kesə bilməz, girə bilməz. Ona görə orada bir problem yoxdur. Ona görə biz orada, hər də, belə deyim də, bu hadisə baş verəndən sonra bizim mütəxəssislər tam o xəttlərin analiz elədilər. Hətta cəmaatın evinə gedir baxış keçib, yəni o kanalizasiyanın suya qarışması haqqı belə bir hal aşkarlanmaz. Azərsu Açıq Səhmdar Cəmiyyətinin açıqlaması isə hər səhər sudan kəskin qoxu gəldiyinə şahid olan qəsəbə sakinlərini inandıra bilmir. Bəziləri suyu pulla alır, buna gücü çatmayanlar isə ev şəraitində suyu təmizləməyə çalışırlar. Bu filtrdir də, suyu təmizləyir. 7 cürə daş var içində, çox gec süzülür də, yəni təmizlənir. Ondan sonra uşaqlara elə verirəm suyu, yoxsa belə qorxuram verməyə. Orada da biz belə başa düşdük, valideynlər, analar, mənimlə bərabər nə qədər orada analar var idi, uşaqlar ağır dərəcədə olan. Dedilər ki, sudan. Çünki mənim evimdə 3 uşağım var, qaynımgillə də bir həyətdə oluruq. Mənim oğlanlarım içir, ikisi də çiy su. Onlar o vəziyyətə qaldılar. Amma qızım, qaynımın uşaqları içmirlər çiy su. Biz özümüz böyüklər içmirik. Sudadır, havadadır, hər nədədir. Bunu axırı dövlətimiz araşdırmalıdır da, bu qədər kütləvi şey olmaz. Ancaq da bizim zonadır, Suraxanı Bülbülə Əmircan.
Mütəxəssislər bildirir ki, hepatit A virusunun əsas mənbələri çirkli su və ya qida yoluxmuş insanlarla təmasdır. Təbibin verdiyi məlumata görə 2023-cü ilin noyabr ayından etibarən tibb müəssisələrinə hepatit A diaqnozu ilə xəstələr daxil olmağa başlayıb. Yoluxma daha çox Bakı şəhəri üzrə Suraxanı və Sabuncu rayonu ərazisində yaşayanlar arasında müşahidə olunur. Səhiyyə Nazirliyi və təbib ölkə üzrə nə qədər şəxsin son aylarda hepatit A virusuna yoluxduğu ilə bağlı sualımıza isə cavab verməyib.